1468-ci il Qarabağ. Kis dağı fonunda qırmızıya boyanmış günəş batır. Qara buludlar səmada əjdahalar kimi vuruşur. Amma halsızdılar. Buludlar yavaş-yavaş əriməyə başlayır. Sultan Həsən Bayanduri təpədə dayanıb dərin fikrə gedir. Saray Xatun səssizcə yaxınlaşır. Sabah yağış yağacaq oğlum. Xeyr ola ana. Xeyirdir, ağrın ürək. Sultan Həsən anasına baxır. Onun bəzənmiş geyiminə təəccüblənir. Sultan Həsən yenidən buludlara baxır. Aşağıda ordugahın çadırları düşürüb, lakin düşmən ordusu daha böyükdür. Sultan Həsən anasına tərəf dönür. Ana, sabah yağış yağacaq. Gün batanda buludları görmədin. Qarabağa uzun müddətdir yağış yağmış. Saray Xatun oğlunun qara fikirlərini dağıtmaq istəyir. Ana, bu geyim yağışa görədir. Yoxsa xəbərim olmayan toy var. Oğul, var olduğun hər gün mənim üçün bayramdır. Baxışırlar. Çox sağ ol ana. Elçilər nə xəbər gətirib? Sultan Əbu Səid deyib ki, mən Sultan Həsəni tanımıram. Düşmənəm onunla. Ay hay, mən özüm gedəcəm danışım.